Sentyabrın 9-undan Bərdədə gözləyən Rusiya Beynəlxalq Qızıl Xaç Cəmiyyətinin Xankəndiyə göndərdiyi yük avtomobili artıq yola düşüb. Ərzaq yüklü avtomobil Ağdam Xankəndi yolu ilə Qarabağda yaşayan Erməni əsilli sakinlər üçün göndərilir. Əslində yük avtomobili sentyabrın 10-unda Xankəndiyə çatmalı idi. Qeyd eləyək ki, Azərbaycan Qızılay Para cəmiyyəti və Rusiya Qızılxaç cəmiyyətinin birgə əməkdaşlıq memorandumuna əsasən, ölkəmizin Qarabağ iqtisadi rayonunda yaşayan erməni sakinlərə ərzaq və qeyri-ərzaq məhsulları çatdırılmalıdır. Yük avtomobili sentyabrın 9-u 14:30 radələrində Samur buraxılış məntəqəsindən ölkəmizə daxil olub. 3 günə yaxın da Bərdədə gözləyən yük avtomobili artıq Ağdam-Əskəran yolu vasitəsilə Xankəndiyə istiqamətlənib.